İrandan Azərbaycana narkotik vasitə gətirilməsinin qarşısı alınıb. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən narkokuryer saxlanıldı. Baş idarəyə İrandan Azərbaycana narkotik vasitələrin keçirildiyi və narkotiklərin Tərlan adlı şəxs tərəfindən götürülərək satış məqsədi ilə respublikanın müxtəlif bölgələrinə aparılacağı barədə əməliyyat məlumatı daxil olub. Polis əməkdaşları tərəfindən dərhal həmin şəxsin tutulması istiqamətində zərur əməliyyat tədbirləri həyata keçirilib. Peşəkarlıqla həyata keçirilən əməliyyat nəticəsində həmin şəxs Lənkəran rayon sakini Tərlan Əhədov Sumqayıt şəhəri ərazisində saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 137,114 qram narkotik vasitə heroin aşkar edilərək götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq onun Sumqayıt şəhərində yerləşən evinə baxış zamanı 5 kilogram 25 qram heroin, 800 ədəd ümumi çəkisi 30 qram metadon həbləri, 265 gram tiryək, 89,482 gram metamfetamin, 1 ədəd tapanca və ona aid 7 ədəd patron aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, Tərlan Əhədov İran vətəndaşı, şəxsiyyəti istintaqa məlum olmayan Əli adlı şəxslə cinayət əlaqəsinə girərək külli miqdarda narkotik vasitələrin Azərbaycana gətirilməsini təmin edib. Həmin şəxslə WhatsApp ani mesajlaşma şəbəkəsi vasitəsilə əlaqə saxlayan Tərlan Əhədov narkotik vasitələri əldə edəndən sonra İran vətəndaşının qeyd etdiyi yerlər aparmalıymış. Kuryer kimi də, bəstəçi kimi olmuşam. Mənə deyiblər zəng vasitəsilə, ancaq onlayn sistemilə. Deyiblər mən aparıb qoymuşam. Onlar da zəng vurub gəl götürüblər. Yəni mən tanımamışam kimi, heç kim məni tanımır. Nəhayət adı Ali deyil, da bilmirəm düz deyil, səhv deyil, amma bilmirəm. Amma onların çoxu görüntü danışmışam. Qeyd edək ki, Tərlan Əhədov bir neçə dəfə həmin şəxsin vasitəsilə bu yolla narkotik vasitələrin Azərbaycana gətirilməsində iştirak edib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Tərlan Əhədov barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, əməliyyat tədbirləri davam etdirilir.